Klassik Alçıbəs Ağda Şirin Şöbəsinin sədri. Mən bugün İqbal bəyin təbliğatında iştirak edirəm. İstəyirəm ki, İqbal bəy Milli Məclisin yenidən deputatı olsun. Ona görə ki, o deputat olduğu 3 seçim dövründə millətin, xalqın fikrini ifadə etməyə çalışıb. Həm də prezident seçkilərində iştirakı zamanında xalqın sözünü deyibdi. İstəyirəm ki, parlamentin böyük əksəriyyətini təşkil edən Yeni Azərbaycan Partiyasının üzvlərindən fərqli olaraq bir millət vəkili parlamentdə iştirak etsin və millətin sözünü yenidən bacardığı formada desin. Çünki hazırda fəaliyyətdə olan hakimiyyət Azərbaycan xalqa mənafəyini ifadə etmir. Və ona görə də mən əslində hakimiyyətin dəyişilməsinin tərəfdarıyam. Bu dəyişikliyin də cüzi hissəsi parlamentdə bir millət, yeni bir millət səsi deyən adamın yerləşdirilməsi onun uğrunda mübarizə aparır.